səhv olub, səhv edib, günahı var. Yenə də mən onun bağışlanmağını xahiş edirəm Mehriban xanımızdan, prezidentimizdən. Mən bilirəm ki, prezidentimiz ədalətlidir. Onun verdiyi hökmlərə heç kim müdaxilə edə bilməz. Hacıqabul rayon sakini Şixali və Elnarə 3 uşaqla sosial vəziyyətlərinin ağır olduğunu deyir. Böyük oğlu həbsdə olduğu üçün çətin vəziyyətdə olduqlarını deyən Elnarə xanım oğlunun bağışlanması üçün ölkə rəhbərliyinə müraciət edir. Mən Şixaliyeva Elnarə, əhmətlər qızı, Hacıqabul sakiniyəm. Hal-hazırda Bakıda Xətay rayonunda imkansızlıqdan kirayə yaşayıram. Mənim 4 evladım var. 3-ü hal-hazırda az yaşlı yanımdadır. Biri isə 2001 təvəllüdlü oğlum Royal Nuraliyev. Dostlarıyla münaqişə vasitəsində münaqişə edərkən, dostlarla münaqişə edərkən şikayətçi əsasında məhkəmənin rəyi ilə həbs olunub, hal-hazırda həbsdədir. 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası alıb. Mənim müraciətim birinci xanımımız, dövlət başçımız, prezidentimizə, Mehriban xanımadır. Mehriban xanımın humanistliyindən gördüyü işlər əsasında mən ona müraciət edirəm bir ana kimi. Mənim evladımın azadlığa çıxmağına mənə köməklik etsin. Bizim vəziyyətimiz getdikcə də daha da ağırlaşır. Mən xahiş edirəm bir Azərbaycan anası kimi. Mənim evladımın azadlığa çıxmağına Mehriban xanımımız, Ali Baş Komandanımıza üzümü müraciət edirəm, xahiş edirəm mənə köməklik etsinlər. Mən bilirəm ki, Mehriban xanımımız, prezidentimiz açdığı qapıları heç kim bağlaya bilməz. Onun bağladığı qapıları lakin heç kim aça bilməz. Mən ana kimi bir daha xahiş edirəm, mənim evladımın azadlığa çıxmağına köməklik etsinlər, gənc olmağını nəzərə alsınlar. Yəni, səhv olub, səhv edib, günahı var. Yenə də mən onun bağışlanmağını xahiş edirəm Mehriban xanımımızdan, prezidentimizdən. Mən bilirəm ki, prezidentimiz ədalətlidir. Onun verdiyi hökmlərə heç kim müdaxilə edə bilməz. Oğlum Royal Nuraliyev 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası ilə hal-hazırda 6 saylı cəza çəkmə müəssisəsində 1 il 1 aydır cəzasını çəkir. Və mən yenə də bir daha üzümü tutub gözəl xanımımız Mehriban xanıma, Ali Baş Komandanımız İlham Əliyevə, cənab prezidentimizə, hüquq mühafizə orqanlarına, mən üzümü tutub onlara bir ana kimi yalvarıram. Mənim xahişimi qəbul etsinlər, mənim müraciətimə baxsınlar, evladımın az yaşlı olmağımdan səhvi olduğu üçün onu bağışlasınlar və azadlığa buraxmağında mənə köməklik etsinlər.